Keçən günlərdə Alman nəhəngi yeni nəsil M5 modelini təqdim etdi. 727 at gücü, 1000 Nm fırlanma anı olan model indiyə qədər istehsal edilmiş ən güclü BMW modelidir. Gördüyünüz bu canavar 2 turbolu 4.4 litr V tipli 8 silindirli mühərri ilə, 1 elektrik mühərri və 8 pilləli avtomatik sürətlər qutusu ilə təmin edilib. Elektrikli mühərri 142 at gücü, 280 Nm fırlanma anına malikdir. T batarya gücü ilə təxmini 70 km-ə qədər məsafə qət edə bilərsiniz. Plug-in hibrid texnologiyasına sahib olan bu model cəmi 2445 kq ağırlığındadır. Öncəki M5 modelindən nə az nə çox, düz 500 kq artıq. Göz oxşayan avtomobil 0-dan 100 km/saat sürətinə 3.5 saniyəyə çatır. Bundan öncəki F90 modeli isə 3.4 saniyəyə çata bilirdi. Sırf sürətlənmə məsələsinə görə BMW sevərlər çox məyus oldular. Düzdür, 100-dən 200-ə sürətlənməsi F90 modelindən daha yaxşıdır, amma yenə də daha yüksək performans gözləyirdi. Bəlkə də KS və ya Competition modeli istehsal edərək turbonun və elektrik mühərrinin parametrləri oynayıb daha çox gözəldə edəcəklər. Bentley Taiga, Tesla Model S-dən belə daha ağır olan bu model öncəki M5 modelindən daha uzun və daha enlidir. İnteryerdə isə bəzi fərqlər gözə dəyir. Ən pisi isə sürətlər qutusu başlığının ləğv olunmasıdır. 400 at gücünə sahib olan E39 modelindən daha yaxşı olmaz deyəndə E60 modelinə V tipli 10 silindirli möhtəşəm səsə malik mühərrik qoydular. Bu Nirvana adı dedik. V tipli 8 silindirli 2 turbolu F10 modelini istehsal edirlər. Artıq yeniliyə öyrəşmişdi. X-Drive texnologiyalı F90 modeli ilə bizi heyran etdilər. Amma bu G90 modelini belə uğursuz gözləmirdik. Səbr eləyək. BMW mühəndisləri görək nə yeniliklə bizi təəccübləndirə biləcək. Sizcə bu model uğurlu oldumu? Mənim ən sevdiyim E39 M5 modelidir. Bəs siz hansı modeli daha çox bəyənirsiniz?